Azərbaycan qələbə qazanmaqla yanaşı, Ermənistanın çirkin oyunlarını pozmaq üçün də günü bugün konkret və məqsəd yönlü, nəticə yönümlü addımlar atır. Çünki müharibə meydanında savaş bitsə də, informasiya meydanında savaş hələ davam edir. Məhz ona görə də ölkəmiz işğal edilən ərazilərdə törədilən vandalizm aktlarının dünyaya çatdırılması, Ermənistan hakimiyyətinin faşist siyasəti, dinc insanlara qarşı terror əməlləri, o cümlədən mina terroru ilə bağlı dünya ictimaiyyətini hər gün məlumatlandırır. Çünki bu problemlər Azərbaycan vətəndaşının geriyə dönüşü prosesinə də əlbəttə ki, öz mənfi təsirini göstərir. Bu prosesi yubadır. Odur ki, düşmən niyyətini pərdələmək üçün böhtan kampaniyalarını əl atsa da, Azərbaycan həmin kampaniyaların qarşısında sədd rolunda oynayır. Və ölkəmiz əleyhinə yürüdülən siyasətin darmadağın edilməsi istiqamətində konkret bir daha deyirik addımlar atılır. Elə Laçın yolu ilə bağlı indiki səylər Qarabağdakı separatçı rejimin fəaliyyətinə imkan yaratmaq. Dolayısıyla Azərbaycanın ərazi bütövlüyünü tanımamaq planlarına xidmət edir. Ancaq bir daha deyirik, rəsmi Bakının preventiv diplomatik cavab gedişləri hayları bütün argumentlərdən məhrum edir. Laçın postunun qurulması isə Azərbaycanın öz əraziləri üzərində yurisdiksiyasını tam bərpa etdiyi deməkdir. Bu ilin aprelin 23-də Laçın rayonunda Azərbaycan-Ermənistan sərhədində sərhəd buraxılış məntəqəsi qoyulmuşdur. Bir daha iradə, cəsarət, öz gücünə əminlik nümayiş etdirərək biz bunu etdik. Nə qədər bizə təzyiqlər oldu, nə qədər hədə qorxular oldu, bugün də davam edir. Bugün də müxtəlif beynəlxalq təşkilatlar çərçivəsində Ermənistan və onun arxasında dayananlar bizə qarşı müxtəlif fitnələr ortaya atırlar. Heç bir şey bizi yolumuzdan döndərə bilməz. 23 aprel bizim ərazi bütövlüyümüzün tam bərpası deməkdir. Sərhəd buraxılış məntəqəsinin qurulması ərazi bütövlüyümüzün tam bərpası deməkdir. Və bunu biz beynəlxalq hüquq çərçivəsində etdik. Öz ərazimizi biz qoruyuruq. Öz sərhədlərimizi biz qoruyuruq. Və qoruyacaq.